Dostlar, maşın bazarından çəkilişimiz davam edir. Demək dostlar, bazarda ucə insanlar gördüyünüz kimi oraya gedirlər. İnsanlar məsələn bazara gəlmir. Belə baxıram ki, bazara gələn müştərilər azdır. Əksəriyyəti maşın satanlar, alver eləyənlər təşkil edir. Renault Megane. Heç bu gün Renault Megane demək olar ki, bazarda da az bir vəziyyətdə gördüm. Megane ümumiyyətcə bir zamanların ən çox satılan, ən bərk edən maşınlarından idi. Görürsünüz ki, axın edirlər cəmaat üzü çıxmağa. Sumqayıt bazarına gedirlər. Bəyək bir iki nəfərdən soruşuram ki, hansı tərəfə geçirsiniz də, elə bir maraq üçün də satılmadı. Evə geçir. Deyir, yox, Sumqayıt bazarına gedirik. Sumqayıt bazarına gedirlər. Hal-hazırda yenə insanlar aktivliyini saxlayır. Bazarda qalırlar. Gördüyünüz kimi Honda Insight. Qəşəng rəngi var. Bu rənglər Baltika rəngləri ümumiyyətcə son zamanlardakı dəbdə olan modellərdir, rənglərdir. Baltika rəng ən dəbdə olan rənglərdən biridir. Ford Fusion. Bazarımızda var. Qəşəng rəngi var. Albalı rəngi ümumiyyətcə maşına çox gözəl yaraşır. Malibu. Opel Astra hatchback. Bəyək yiyəsindən soruşdum. Dizeldir. Dizeldir. Ümumiyyətcə bazar dağılışmaq üzrədir. Saat 12-dir. Bazar dağılışır. 12-də insanlar gedir. Yəqin ki, əksəriyyəti yox. 80% maşın bazarına gedir. Çünki Sumqayıta. Sumqayıtda alıcı daha çoxdur. Çünki insanlar bilir ki, Sumqayıtda maşınlar ucuz satılır. Ucuz satıldığına görə cəmaat hamısı gedir ora. Onlar da bilir ki, cəmaat hamısı orada da çox flot təşkil edir. Sumqayıt maşın bazarı, ona görə gedirlər. Yeşka, furqon yeşkadır bu. Furqon yeşka, ümumiyyətcə furqon maşınlar daha yaxşı maşındır. Əsli ailə maşınıdır. Əslində bir maşın ola, furqon ola və 7 nəfərliyi ola. Çox qəşəng olur. Görürsən, belə bir maşın var. Əziz izləyicilərim, belə bir maşın modeli varsa, mənə yazın, xahiş edirəm sizdən. Görüm, ümumiyyətcə belə bir model var. 7 nəfərli olsun və furqon olsun. Bu yeşka variantı. Range Rover. Pardon, bu Range Rover yox idi, bu təzə gəldi bazara. Bəyək bir müddət bundan əvvəl yox idi. Təzə gəldi bazara. Ümumiyyətcə son zamanlarda Range Rover'di, BMW'di, Prado'du. Bunlar bazarda yaman çox alıblar. Ümumiyyətcə, insanların tələbatı var. Bu BMW-yə baxın. Bazardadır. Super bu. İzial. Prius. Prius. 39-da. 10 seriya inandı. Yəqin ki, bu maşın çoxdan gəlib bura. Yedəki nömrə maşın sahibi özü alıb qoyur. Yaxınlaşaq, BMW-miz var bazarda. BMW, oy, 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 Toyota Camry, Camry, Camry. 2008, 2010 model. Bazarda satışa qoyublar, yiyəsi yoxdur. Yiyəsi olmayan maşına da yaxınlaşmıram. Çünki özür bilirsiniz ki, adam narahat olur, nəsə itələr eləyər.
Hyundai Elantra. Elantralar da çoxalıb son zamanlarda bazı şəhər. Servis Elantradır. Servisdir. Amerikan kaydır. Qəşəng maşındır. Yəni ümumiyyətlə Elantralar əksəriyyəti ümumiyyətlə mən Elantraların salonu mənim xoşuma gəlir. Salonu biraz yaxşı olur onların. Enli olur, geniş olur. Bir də ki, bilməm, görmüşsünüz, görməmişsiniz. Toyota Corolla'lar var. 2013 modelləri var Toyota Corolla'ların. 2013 modelləri mostu yoxdur. Yəni ayaq altı düzdür. Belə bir maşın olsa bazarda satış, hə? 2013 modeli, 14 model. Mən çəkiliş eləyəcəm sizin üçün. Çəkiliş eləyəcəm ki, baxasınız. Vay, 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 vay. Hyundai Elantra ideal vəziyyətdə yığılıb. Burada qəşəng bir vəziyyətdə yığılıb. Maşın sahibi maşını həqiqətən ideal yığıb. Super vəziyyətdədir. Sahibi olmadığına görə onu da soruşa bilmirik ki, neçə verir, nə verir. Toyota Priuslar yenə, Tədə Kuzalar. Ümumiyyətlə, Tədə Kuzalar maraqlıdır. 30 Kuzan, 20 Kuzadan fərqi bir xeylaq var, həm motoruna görə, həm gücünə görə. Baxın dostlar, bazarda 30 Kuzalar var. 30 Kuzanın üstünü cəhəti 20 Kuzadan biraz belə deyək də zapsasları elə şeylər var ki, məsəl üçün biraz usilinin güclüdür. Ondan əlavə 20 Kuzanın motoru 1.5-dir. Biraz çəkmədə problem olur, gücdə problem olur. Amma bunlarda 1.8-dir 30 Kuzada. Biraz yaxşıdır. Yəni dostlar, bugünlük bu qədər demək istəyirəm, yekunlaşdırım videonu. Görürəm ki, bazarda bu dəqiqə tələbat yox, ən çox olan maşın Amerika istehsalı olan, Amerika üçün istehsalı olan maşınlardır. Cruze-dur, Elantra-dır, Prius-dardır. Prius elə də çox yoxdur, düzün desək. Heç Prius-a belə deyək də, heç 20 Cruze-a heç maraq yoxdur. Ya maraq var, ya insanlar satırlar birbaşa, nə bilim. Irmi Kuza Prius gördüm. Qəşəng maşındır. Normal şəkildə belə deyə də idarə eləmək olar. Yaxşı maşındır. Sonra dostlar, baxın, Hyundai iX35, Hyundai Sonata, təzə model. Təzə modelidir, qəşəng modelidir. Hyundai normal şəkildə alıb idarə eləmək olar. Ümumiyyətlə, bugün gördüm çox bazarda, çox videolar. Maşınların çoxları Hyundai-dir. Çoxluq təşkil edən Toyota-dır. Hyundai-dir. Opel-dir. Chevrolet-dir. Bu 4 şirkət. Demək olar ki, bazarı əl alıb. Fikir verirsiniz, bəs çəklişlər edirəm dostlar bazardan. BMW, gözəl BMW. Yeşka. 2-2 sizaydı bu. Özə hazır leasingdədir dostlar. Maşın bazarındadır. İstəsəz. Toyota Corolla. Camry, gözəl Camry. Ümumiyyətlə, Toyota Camry-dir, Corolla-dır. Bunlar bazara gələndə mən fikirləşirəm. Ya bunlar normadan artıq qiymət satırlar, alan yoxdur, məcbur qarşılığında gəliblər bazara. Ya da ki, bunlar belə deyək də, nə bilim, valla. Ravon. Bir illərin ən
bərk gedən maşın idi. İndi də belə ki, çox keyfiyyətli maşındır. Özdə salafandır, ha. Yəni onu da deyim ki, Ravon salafandır. Çox belə yaxşı vəziyyətdədir. Təzədir bunu. Amma 2021-dür. 20 səfərim olsa orada. Aldı, xeyirli olsun. Hə, qardaş alıb maşını. Xeyirli olsun. Dedim. Telefonla danışırdı deyə yaxınlaşıb ucuda şey eləmədim. Əlavə məlumatlar əldə eləmədim. Soruşacaqdım neçə aldın, nə qiymətə aldın. Pazarın, onu da deyim ki, dostlar, Volt. Volt da, kim də Volt əldə eləmək istəsə, bazarda da Volt var. Kia Cerato, Kia Ceed, Toyota Corolla, bunlar yox deyə bazarda, fikir verirsiniz. Mən bayaqdan baxıram, qəti yox deyə Kia Ceed. Bir iki dənə ola bilər çünki var mənim gözümdən qaçıb. O da ki vallahi heç. Bayaqdan baxıram. Yoxdur. Hər cür var, hər cür model var. Prosto sadəcə bu dəqiqə yanır bazar. Yəni elə baha deyirlər ki, bəzi maşınları. Bəyək yaxınlaşmışam Prius'a birinə 14.500 deyir. 20 kuzanı 14.500 deyir. Dostlar, indi hər hənin öz fikri var. Hörmət eləmək lazımdır. Toyota RAV4 bazarda. RAV4 də bazara gətirirlərsə, nə bilim, bunun alıcısı belində olan maşınlardır. Ah, ah, 528 kuza BMW. Bunu mən çəkməsəm, ürəyim partlayar. M5-ə yığılma. Yəqin ki, sonradan texpasportuna vurulub. BMW, gözəl, gözəllərin gözəli. Şəhərdə sürülmür, hiss olunur. Şəhərdə sürülən maşındır, bu rayon maşındır, 20 seriyə ilə, Gəncə seriyası ilə də. Gəncə seriyasından əlavədə olaraq, üstündə ağca qanadları gördünüz, elə düşünürəm ki, ağca qənətlər gördüsə elə kifayət eləyir. Bilirsiniz ki, Ürək rayonundan gəlib burada satmaq üçün. BMW yenə BMW-dir də. Yəni, BMW bazara gəlib satılırsa, demək o BMW-dən nəsə bir ya defekti var, nəsə bir detalında. Ya da ki, qiymətini normadan baha satmaq istəyir, ona görə gətirib bazara. Yəni, BMW-nin üstə adı var da, BMW-dir. Mən, məsəl üçün, maşını gətirim. Bazarda satım demək, mənim maşınımın nəsə bir yüngül bir problemi var. Çünki bu BMW-dir də, bunun adı üstündədir. Bunu sayta qoydun, satılacaq. Ya hansısa bir salon yaxşıdırsa onu alacaq. Nə bilim, yenə də kiməsə nəsə pis yozmuyum. Amma bazarda adamın üstündə Allah var, çox qəşəng maşınlar var. Çox, çox belə ideal maşınlar var, ha. Artıq 13 dəqiqədə çəkirəm ucu, dostlar. İstəyirəm, belə deyək də, maşın bazarından yekunlaşım, biraz dincəlim, ucaq hava istidir. Dostlar, baxın, Yeşka 2-2 motor dizeldə var, CGI-dir. Bunu da satırlar, satılır. 2008-ci il, 2-2 dizel, nömrəsi 653-25-66. Kimsə də istəsə, qoy çəkiliş deyəyim onun üçün. Maşın ideal maşındır. Yəni üstündə maşında problem yoxdur. Normal şəkildədir. Maşın normal şəkildədir. Kia Rio-muz var bir dənə də. Bayaq göstərmişdim bunu sizə. Bazar yenə bazar. O tərəflərdə Vito'lar, Viano'lar da var. Vito'lar, Viano'lar var. Aha.
Bir dənə Opel qoyublar Astra. 2008-ci ildir dostlar. Yenə də nömrəsini göstərirəm sizə. 070-718-85-10. Normal maşın oxşayır. Yəsi yoxdur, amma qapa çıxdı. Açıb baxa bilərik. 4 düyməsi. Normal maşındır. Düzdür. Opel ilə heç yoldaşlığım, dostluğum yoxdur. Əminim. Renault'un Dacia modeli də son zamanlarda yaman bazarda moddadır. Gətirirlər, bazara çox gətirirlər. Keçən bazar demək olar ki, bir 10-15-20 cür var idi. Ax, Kia Ceed'in albalı bir modeli var. Albalı rəngi də. Ümumiyyətlə, kim nə deyir desin, albalı rəng maşına çox. Bəlkə də mənim özümə xoş gəlir o albalı rəng. Amma, belə deyək də, albalı rənglər daha yaxşıdır. Mənim öz Prius'umda. Çox adamlar albalı rəngə qırmızı rəng deyir. Amma qırmızı rəng deyil, albalı rəng, albalı rəngdir. Vitolar, Vianolar da var. Çoxdur. Gedim orada bir Kia Rio var. Ona da baxım, görüm onu. Nədir dizaynı, vidi. İnşallah abunə sayım çoxalsın, videolarım çoxalsın. Videolarım çoxalandan sonra dostlar, mən sizə söz verirəm ki, hər maşının ayrı-ayrı incəliyini çəkəcəm. Zapadan tutmuş, Zaporojidən tutmuş, Maybach-a qədər incələməsini çəkəcəm. Havaldır, Maybach-dir. Mənə çoxları gəlir, deyir ki, qardaş, bu maşınlardan çək. İnşallah Allahın köməkliyindən çəkəcəm. Bu da kiyəriyor. Bu rəng hansı rəngdə heç mən sözünüzü tanımıram. Adını da bilmirəm. Amma şərəkdir. Çox da şərəkdir. Əslində 2010-11 var bazarda kiyalar. Bəyax biri dizel idi, avtomat idi. Can avtomat idi. Dizeli qaraşın biri soruşur ki, canlı açmısan TikTok'da. O qədər TikTok camatın başını qatıb ki, belə maraqlı videolarıyla. Deyir, canlı açmısan. Görək dostlar, bugünkü pazarımızdan nə olacaq? Düz indi ola bilsin ki, hələ təzəyəm. Dirəç çəkiliklərimdə problemlər ola bilər. İndi Allahın köməkliyi ilə dostlar, indi müvəqqəti çətinlikdir də. Yavaş-yavaş öyrənim, yekunlaşdıracağım. Dostlar, bugünlük bu qədər. Çox sağ olun izlədiniz. Videolarıma baxın, bəyənin. Nə qədər videolarıma baxıb bəyənsəz, o qədər mənə dəstəksiz dostlar. Sizin vətənin övladıyam mən də. Sağ olun dostlar. Minnettarım.